Biz artık online'dayız. Dostlar salam. Live Life in California səhifəsində hamınızı hoş gördük. Sizlərlə mən Samir. Bugün Kaliforniyadan sizləri salamlayıram. Əminəm ki, hamının işləri yaxşı gedir. Və bugün bizim qonağımız Cəsur Məmmədov, Almaniyada yaşayan jurnalist, araşdırmacı və hamının son illər tanıdığı və daha çox okuduğu Tüskar sayfasının təsisi ve adminidir. Cəsur Bey, hoş gelmişsiniz bizim Live Life in California sayfasının canlı yayınına. Ve eminim ki, bugün çok maraqlı mövzumuz olacak. Mövzumuz sosial şöbəkelerde retorika ve təhkirlerin, sözlerin karşısının necə alınması. Ümumiyyətlə, sosial şöbəkə mədəniyyəti. Və təcrübələr, onların təcrübələrdən əmələ gələn nəticələr və s. Buyurun, Cəsur bəy, əvvəlcə özünüzü bizim qaydalara uyğun olaraq deyək, özünüzü təqdim edin auditoriyaya, ondan sonra biz davam edək. Hoş gördük Samir bəy, təşəkkür edirəm məni bu proqrama dəvət etdiyiniz üçün. Doğrudan da çox maraqlı bir proqramdır və yəni ki, xüsusiyyətləri, yəni xüsusi səciyyəvi olan bir proqramdır. Yəni müxtəlif insanlarla müsahibələr, yəni maraq kəsb edir. Mən özüm deməli Azərbaycanda doğulmuşam və deməli politologiya təhsil almışam, bakalavr, daha sonra jurnalistika üzrə magistr təhsil almışam və müxtəlif sahələr üzrə yəni çalışmışam. Əsas da daha çox müdafiə və təhlükəsizlik sektoru üzrə araşdırmalar aparmışam. Artıq 5 ilə yaxındır Almaniyada yaşayıram və bu dövrdə yəni ki, həm Almaniyada təhsillə məşğulam, yəni eyni zamanda da jurnalist kimi çalışıram və yəni imkan olduğu qədər də Azərbaycandakı vəziyyəti nəzərdən keçirirəm, araşdırmalar aparıram və əslində statuslar səhifəsində yer almasının əsas səbəblərindən biri də məhz Azərbaycanda olan vəziyyəti daha dərindən öyrənmək, yəni perspektivləri görmək və s. Yəni bu qədər, belə təqdim edə bilərim özüm. Çox gözəl. Mən bir öncədən birinci sualımı verim ki, bu statuskar səhifəsini yaratmaqda məqsəd nə idi və necə oldu ki, bu qərara gəldiniz? Adı da çox çəkicidir və necə oldu ki, siz statusları yığa bilirsiniz? Deməli, bu səhifə yəni ki, əslində səhifənin yaranmasına əsas səbəb ictimai fikir oldu. Yəni ən çox da gənclərin fikirləri. Hesab etdim ki, düşündüm ki, bir tribuna lazımdır, yəni ümumiyyətlə, yəni sosial şəbəkələr üzərindəki, yəni elə bir tribuna olsun ki, orada ümumiyyətlə, siyasi mənsubiyyətinə, ümumiyyətlə, çalışdığı işə və s. digərlərə fərq qoyulmadan bütün şəxslər, deməli, dərc olunsunlar, fikirlərini çatdırsınlar və elə bir səhifə olsun ki, hamı o həmin səhifəyə girməklə həm vaxtına qənaət etsin. Yəni, ümumiyyətlə, Azərbaycandakı və bəlkə də regiondakı vəziyyəti bir səhifəyə göz keçirməklə, yəni ki, ona baxmaqla bilsin. Yəni, təxminən gün ərzində bir 20-30 status dərc olunur. Yəni, müxtəlifdir. Orada ciddi statuslar da var, tənqidi statuslar da var, lağlağı statuslar da var, atmaca xarakterli statuslar da var. Amma çalışır ki, hər bir statusun, yəni ki, bir belə deyə də, məzmunu olsun. Yəni, bir status bir fikir daşımalıdır. Hər bir status bir fikir daşımalıdır. Yəni, hətta lağlağı zarafatçı yazılmış bir status olsa belə, onun kökündə hansısa bir fikir var və bu fikir insanları düşündürməyə çağırır. İnsanları, ümumiyyətlə, bizim çağırışımız, bizim şüarımız belədir ki, bəs sənin baş verənlərə münasibətin necədir? Yəni, biz istəyirik ki, insanlar, ümumiyyətlə, fərqi yoxdur, gənclər, orta nəsil, yaşlı insanlar, ümumiyyətlə, baş verənlərə həmişə reaksiya versinlər. Yəni, onu mən qeyd edim ki, bu ad məsələsi də çox düşündük, yəni biraz qeyri-ad olsun, adi ad olsun, cəlb edici olsun, həm də Azərbaycan dilinin qaydalarına uyğun olsun. Ona görə də status kar, yəni statusun müəllifi, status yazan şəxs belə bir söz tapdı və onu qeyd edim ki, artıq yəni bu sözlər müxtəlif formalarda istifadə olunur. Məsələn, onun fel kimi də istifadə edirlər bəzən, filan kəs status şarlıq edir. Yəni bu tip yəni şey formada istifadə olunur bu söz. Və açığı əvvəlcə yəni belə deyə də bir hobbi kimi fəaliyyət var idi ki, yəni ki ümumiyyətlə
lazım olanda material paylaşırdık, lazım olmayan da paylaşmırdık. Ama sonra gördük ki doğrudan da səhifəyə ictimai diqqət böyüşdü. Və xeyli sayda insanlar həvəslənirlər, xüsusilə də gənclər. Və istəyirlər ki, onların fikirləri paylaşılsın. Mən onu qeyd edim ki, ümumiyyətlə, insanlar arasında, bəlkə başqa ölkələrdə də belədir, amma bir çoxları öz fikirlərini açıq deməkdən çəkinirdi. Ümumiyyətlə, yəni belə bir psixoloji bir vəziyyət var ki, insanlar istəmir, xüsusilə gənclər, yəni düşüncə var ki, yəni mənim dediyim, doğrudan mən ağırlı düşünürəm, əgər bunu mən desəm, kimsə məni qınaya bilər. Ümumiyyətlə, bu sözü mən deyə bilərəm. Yəni bu tip biraz düşünürdülər. Yəni amma statuslarda artıq fikirlər dərc olundu və sağlam müzakirələrin aparılmasına çalışdıq. Yəni reaksiyaların verilməsinə çalışdıq. Yəni kimsə fikir söyləyir və ona biz reaksiya gözləyirik. Yəni başqa bir şəxs ona reaksiya verir, onu da dərc edirik və üçüncü bir şəxs də ona reaksiya verir, onu da dərc edirik və nəticədə bir dəyirmi masa formatında bir proses gedir. Yəni bizim istədiyimiz də bu idi. Yəni insanlar bir-birinə reaksiya versinlər. Eyni zamanda da ölkədə baş verənlərə reaksiya versinlər. Bu proses doğrudan da yaxşı getdi. Onu mən qeyd edim ki, biz Avropa təcrübəsini də istifadə edirik. Yəni onlar bu şəkil statusları necə düzəldirlər, yəni hansı formada istifadə edirlər, o təcrübədən də biz yararlandıq və biz görürük ki, artıq Azərbaycanda başqa bir neçə səhifə var ki, bu formatdan istifadə edir və doğrudan da maraqlı və bütün insanlar çalışır ki, onların fikirləri dərc olunsun və onlara reaksiya verilsin. Onlar tənqid edilsin və yaxud da təriflənsin. Hesab edirəm, bu yaxşı bir prosesdir və ümumiyyətlə Azərbaycanda ictimai fikrin getdikcə daha da sağlamlaşmasına gətirib çıxaracaq. Doğrudur. Əslində, statusların özünün əhəmiyyəti çox böyükdür. Yazılan statuslar və onların cəmiyyətə verdiyi mesajlar, təbii ki, bu mesajlar, bu verilən, bu yazılar böyük məsuliyyət tələb eləyir. Onu yazan müəlliflər tərəfindən. Əslində, elə bugünkü mövzunun seçilməsi də aktuallığa uyğundur. Çünki bugün pandemiya dövründə xüsusilə biz, yəni bütün dünya bir daha müəyyən elədi ki, sosial şəbəkələri nə qədər vacib bir əhəmiyyətə malikdir. İnsanların münasibətlərində, hətta dövlətlərin münasibətində, icmaların münasibətində artıq insanlar bir-birləri ilə direkt danışmırlar. Artıq sosial şəbəkələrdə yazdıqları postlar, statuslar, tweetlər və ya video çəkilişlərlə bunlar hamısı əslində bugünkü günün tələbidir. İllər öncəsi, məsəl üçün, Facebook yarananda və digərləri artıq ondan sonra yarandıqsa, bunun əhəmiyyətinin nə dərəcədə yuxarı olacağını heç kəs bəlkə də düşünməzdi. Amma bugün artıq dövlət rəsmiləri belə, siyasətçilər, dünya liderləri hamısı çox məharətlə öz statuslarını, öz sözlərini, öz siyasi platformalarını, siyasi ritorikalarını bölüşürlər orada. Və bu dünyanın düzənini bir növ desə, bugün artıq sosial şəbəkələr dünya düzənini müəyyən eləməyə başlayıbdır. Yəni ki, dövlətlər arasında münasibətləri bildirir, xalqlar arasında münasibətləri bildirir, insanlar arasında, fərdlər arasında görünə qədər yuxarıdan aşağıya bölünərək formalaşır. Sizin fikrinizcə, Cəsur bəy, bu son illər düzdür sosial şəbəkələr inkişaf etsə də, sizcə insanların münasibətləri sosial şəbəkələr üzərindən də inkişaf edibmi? Yoxsa hələ müəyyən devir keçməlidir ki, sosial şəbəkə mədəniyyəti formalaşsın? Mən onu qeyd edim ki, bu sosial şəbəkələr deməli ümumilikdə əvvəl yarandığı vaxtda, yəni sizin sözünüzə qüvvət, daha çox şəxsi münasibətlərə əsaslanan bir şəbəkə sistemi idi. Daha çox şəxsi münasibətlər, necə ki, indi sosial şəbəkələrin bir qismi, misal üçün WhatsApp, yəni bu tip Messenger, bunlar daha çox şəxsi münasibətlərə əsaslanan bir şəbəkədir. Yəni daha çox insanlar şəxsi problemləri barəsində danışarkən bu şəbəkədən istifadə edirlər. Amma ümumilikdə isə artıq bu pandemiya dövrü də, yəni bu prosesə biraz dəstək oldu, sürət verdi. Artıq yəni bir dialoq vasitəsinə çevrilir.
edib. Həm cəmiyyətin öz arasında, yəni kommunikasiya vasitəsi, eyni zamanda da cəmiyyətlə hakimiyyət arasında, yəni bir diyaloq kommunikasiya vasitəsinə çevrilib və tədricən biz görürük ki, getdikcə daha çox ənənəvi media öz rolunu itirir və insanlar daha çox ümumiyyətlə sosial şəbəkə üzərindən çalışırlar ki, ümumiyyətlə baş verənlərlə tanış olsunlar. Bunun üstünlüyü də var, çünki burada interaktiv prosesdən söhbət gedir. Yəni, ənənəvi media interaktiv deyil. Yəni ki, hər bir şəxs bu mediada olan xəbərlərdə iştirak edə bilmir. Yəni, xəbərlərin müzakirəsində və s. Amma sosial şəbəkələrdə isə, istər canlı yayında, istərsə də hər hansı bir formada kimsə şərh yazırsa, yəni ona reaksiya vermək, münasibət bildirmək imkanları var. Bundan təkcə şəxs sadə insanlar, cəmiyyət nümayəndələri istifadə etmir. Eyni zamanda da ölkə rəhbərləri, siyasi hakimiyyət, məmurlar sosial şəbəkə üzərindən bütün dünyada artıq yəni belə bir forma var. Yəni və insanlar üçün çox əlçatımdır. Yəni hansısa bir formada görüş eləmək, elan etmək, hansısa bir məmurun qəbuluna getmək, yəni bir bizdə termin gedir, yəni terminlə etmək, yəni artıq sosial şəbəkə üzərindən bu problem mövcud deyil. İstənilən bir formada, yəni həmin şəxsin inboxuna, yəni ki, məktub yazaraq və yaxud da dərhal statusunun aşağısında şərh yazaraq fikir bildirərək, yəni ki, həmin şəxslə təmas qurmaq olur və yaxud da həmin şəxsin köməkçiləri ilə təmas qurmaq olur və problemləri bir çox hallarda həll etmək mümkün olur. Yəni belə bir inkişaf var, bu fərqli bir inkişafdır və düşünürəm ki, bu getdikcə daha da güclənəcək və bu koronavirusdan sonra mənim fikrimcə heç bir halda, yəni vəziyyət koronavirusdan əvvəl kimi olmayacaq. Yəni artıq biz təxminən bir 50-50, yəni 50% online kommunikasiya, 50% isə real kommunikasiyanın şahidi olacağıq. Bu hər bir yerdə baş verəcək. Bu istər deməli dövlət idarəetməsində baş verəcək, istər vətəndaş cəmiyyətinin idarə olunmasında, istər mediada, istər ümumiyyətlə müxtəlif şəxslər arasında kommunikasiyada, universitetlərdə, yəni müxtəlif yerlərdə artıq sosial şəbəkələrin rolu çox ciddi şəkildə artacaq. Və bu aydındır ki, özlə xeyli sayda problemlər gətirəcək. Yəni ki, burada məlumatların məxfiliyi məsələsi var, problemi var və eyni zamanda da yəqin ki, bu söhbətimizdə toxunacaq. İnsanların deməli belə də işte insanlara qarşı çağırış, təhqir olunma və s. nifrət çağırışları bu kimi problemlər var. Bunlar paralel şəkildə mövcuddur. Amma ümumilikdə biz görürük ki, yəni ki, çox yüksək artan xətlə davam edir. Yəni sosial şəbəkələrin cəmiyyətdə, cəmiyyətin kommunikasiyasında rolu. Və bu yaxın illərdə mən gözləyirəm ki, bu daha da güclənəcək. Və bir məsələni də mən qeyd etdim ki, yəni bizdə bir vətəndaş cəmiyyəti termini var idi. Vətəndaş jurnalistikası üzrə istirə, vətəndaş jurnalistikası. Yəni bu daha çox smartfonla foto və yaxud da video çəkib, yəni sosial şəbəkəyə yerləşdirən şəxsləri nəzərdə tuturdu əvvəllər. Amma artıq yazılı jurnalistika formalaşır. Yəni bu artıq yəni jurnalist olmayan şəxslərin sosial şəbəkələr üzərində yazılı formada statuslar yazması, fikirlərini satdırması prosesi gedir. Və əvvəllər, yəni müqayisə edirik biz, 2 il bundan əvvəl. Xeyli sayda hərf səhvləri vardı, yəni fikrin çatdırılmasında problem var idi, yəni giriş, yəni əsas isə sonluqla bağlı problem vardı, yəni sadə dillə desək, amma artıq biz görürük ki, təxminən 2-3 il ərzində bu proses xeyli təkmilləşmə baş verir. Çünki insanda artıq rəqabət var, fikrin çatdırılması istiqaməti, insanlar istəyirlər ki, onların fikirləri daha geniş auditoriya çatsın və onlar artıq öz statuslarını çalışırlar ki, qrammatik baxımından, yəni məna baxımından daha təşmil şəkildə yazsınlar. Bu da müsbət bir irəliləyişdir mənim fikrimcə. Sosial şəbəkələrin düzdür, yaratdığı problemlər də var. Təbii ki, bununla bağlı bir neçə bundan qabaq, təxminən 2 il bundan qabaq, bəlkə də biraz artıq olar. Məsələn, Amerikada belə bir Amerikada Facebook-un rəhbəri Mark Zuckerberg senata çağırılmışdı kongresə. Orada dinləmələr oldu və sosial şəbəkələrdə təhlükəsizliklə bağlı hətta artıq məsələ o yerə çatmışdı ki, dünyada terrorizm belə sosial şəbəkələr vasitəsilə artmağa başladı. Yəni bildiyimiz bu son İraqda, Suriyada falan olan o dini ekstremist terrorizm çağırışlarla bağlı, əsasən xüsusən ondan sonra bu baş verdi.
Və çoxlu sayda insanların brainwashing olmuşdu və beyinləri yuyularaq, belə desək, onlar könüllü şəkildə belə bir qruplara qoşulurdular, səbəbini, kökünü, nədənini bilmədən və digər fəsadlar təbii ki olurdu. Ona görə onlar o dinləmələrdə o Facebook şirkətinin üzərinə böyük məsuliyyət qoyuldu. Məsuliyyət oydu ki, şirkət özü bir qurum yaratmalıydı, content qrupu və contentlərə ciddi şəkildə nəzarət olunmalıydı. Çünki artıq cəmiyyəti başqa yerə sürükləyən məsələlər yaranırdı. Ona görə və qoruyucu bir formatda sistem yaradıldı və orada təbii ki, o deyilən formatlar və policy, şirkətin siyasəti meydana gəldi bu sahədə. Bəzən görürəm ki, bu son vaxtlar əsasən bu Azərbaycan-Erməni Amerikada saxlaşmasından sonra bəzən görürsən ki, bizimkilərin statuslarına görə bəzilərinin akkauntları bağlandı. Ermənilər mi onu orada elədirlər və yaxud onlar mı çox şikayət eləyirlər? Ermənilər orada heç nə eləməzlər. Sadəcə şikayətlər nəticəsində olurlar. Sizcə insanlar yazılarında nəyə fikir verməlidirlər? Hətta öz düşməni haqqında yazılanda belə, yəni ki, deyək ki, Azərbaycan erməni haqqında yazır və yaxud hər hansı bir siyasi məsələyə, ictimai məsələyə rəy bildirir. Nələrə fikir versələr daha yaxşıdır və onların fəsadları olmaz. Siz bir ekspert kimi əsasən də bu sahədə daha çox iş görürsünüz. Deməli, sosial şəbəkə hər bir şeydən əvvəl informasiya vasitəsidir və mənim fikrimcə daha çox maarifləndirmə məqsədi daşımalıdır. Yəni bütün sosial şəbəkədə fəallıq göstərən şəxslər çalışmalıdırlar ki, onların ümumiyyətlə fəaliyyətləri maarifləndirmə üzərində qurulsun. Maarifləndirmə dedik ki, nə demək istəyirəm? Ümumiyyətlə, informasiyanın verilməsi, yəni fakt varsa faktın yayılması, yox, əgər tənqid edirsə, tənqid etmək, müzakirəyə girmək, əks argumentlərlə çıxış etmək, ortaya fakt qoymaq, bunu hətta zarafatçılıq formada eləmək olar. Amma hər bir halda mən ümumiyyətlə bu təhqir, böhtan, söyüş, ümumiyyətlə nifrət cinayətlərinə qarşıyam. Ümumiyyətlə bunlar yol verilməzdi müasir dünyada və hesab edirəm ki, bu insanların ümumiyyətlə ən böyük çatışma sosial şəbəkələrdə ümumiyyətlə strateji elə qurulmalıdır. Ümumiyyətlə, bu daha çox təbliğ olunmalıdır ki, yəni orada aktivlik göstərən şəxslər müxtəlif, tutaq ki, Facebook-da, YouTube-da, yəni ikili forma, yəni tuta bilərlər, fəaliyyət forması. Biri, ya onlar sakit dayanıb baş verənləri izləyirlər, bir informasiya vasitəsi kimi, aləti kimi istifadə edirlər sosial şəbəkələrdən. Yox, əgər onlar prosesə müdaxilə etmək istəyirlərsə, onda müzakirələrə qoşulurlar, reaksiya verirlər, əks argumentlərlə çıxış edirlər, tənqid edirlər və s. Amma hansısa bir formada artıq yəni bir təhqir etmək, böhtan atmaq, yaxud hansısa bir cinayətə çağırış etmək, radikalizm çağırışları etmək və s. Bunlar mənim fikrimcə tamamilə yol verilməzdir və bugünkü dünyada müxtəlif ölkələrdə eyni zamanda da Almaniyanın təcrübəsində biz görürük ki, ümumiyyətlə sosial şəbəkədə olan bu cinayətlərə, yəni nifrət cinayətlərinə qarşı terorizmə çağırışla bağlı və müxtəlif qeyri-qanuni hərəkətlərlə bağlı artıq dövlət xüsusi tədbirlər həyata keçirdi və bu ilin əvvəllərində, yəni artıq bununla bağlı ciddi müzakirələr başladı və aprel ayında, 2020-ci ilin aprel ayında xüsusi bir qanun qəbul olundu və bu qanuna görə, deməli, həm sosial şəbəkə istifadəçilərinin üzərinə məsuliyyət qoyuldu. Eyni zamanda da sosial şəbəkələrin öz üzərinə məsuliyyət qoyuldu. Misal üçün, hansısa bir şəxs, deməli, sosial şəbəkə, Facebook iştirakçısı hansısa bir formada cinayətə çağırış edibsə, həmin şəxsin tapılması və yaxud da hansısa bir formada onunla bağlı araşdırma işində Almaniya hüquq mühafizə orqanlarına Facebook rəhbərliyi yardım etməlidir informasiyanın bölüşdürülməsində. Bu öhdəlik kimi qoyulub bu sizin dediyinizdə qüvvət
yəni burada da artıq o proses başlayıb. Yəni bircə iş görülməlidir və eyni zamanda da ümumiyyətlə təbliğ olunur bu Almaniya cəmiyyətində ki, hardasa bir radikal qrupun nümayəndəsi hansısa bir formada aktivlik göstərirsə, yəni bir cinayət çağırışı edirsə, nifrət çağırışı varsa ortada dərhal yəni onun məlumatı, yəni skrin olunsun, yəni götürülsün və müvafiq hüquq mühafizə orqanına göndərilsin və polis bunu araşdıracaq, yəni bu məsələni. Bu çox həssas məsələdir, yəni Almaniyada. Çünki son illərdə biz görürdük ki, yəni burada əslində troll fəaliyyətindən söhbət gedmir. Yəni burada cinayət çağırışından, müxtəlif cinayətlərə çağırışdan söhbət gedir. Radikalizmin belə deyək də daha çox yayılmasından söhbət gedir sosial şəbəkələr üzərindən. Ona görə də Almaniya hüquq mühafizə orqanları bunun qarşısını keçmək üçün müvafiq addımlar atdılar. Ümumiyyətlə bu qanunvericilik orqanı xüsusi qanun qəbul etdi və buna qədər isə ümumiyyətlə bu sosial şəbəkə üzərindən baş verən hadisələr, cinayətlər müxtəlif qanunlara görə idarə olunurdu. Amma hazırda isə belə bir sosial şəbəkənin mühafizəsi qanunu adında bir qanun mövcuddur və bu qanuna müvafiq olaraq deməli hansısa bir formada sosial şəbəkələr üzərindən hansısa bir cinayət halı baş verərsə, məhz hüquq mühafizə orqanları bu işlə konkret məşğul olur və bu qanunu pozan şəxs cəzalandırılır. Burada müəyyən miqdarda maddi cərimədən söhbət gedə bilər, maliyyə cəriməsindən söhbət gedə bilər, eyni zamanda da həbs olunmadan da söhbət gedə bilər. Baxır, indi yəni, bu şəxslər hansı formada cinayət törətmək sosial şəbəkə üzərindən. Amma ümumilikdə bu sosial şəbəkə üzərində fəaliyyət bir mənim içində bir könüllü fəaliyyətdir eyni zamanda və insanlar başa düşməlidirlər öz məsuliyyətlərini və mənim fikrimcə ümumiyyətlə sosial şəbəkələrdə böyük səhifələr çalışmalıdırlar ki, hansısa bir formada təbliğat, maarifləndirmə işi aparsınlar ki, ey insanlar, xahiş edirik, hər hansı bir formada söyüş, təhqir, böhtan etməyin. Statuslarda bununla bağlı davamlı olaraq deməli, aksiyalar var, müxtəlif aksiyalar. Deməli, təxminən həftə bir dəfə hansısa bir formada biz məlumatlandırma aparırıq ki, yəni eyni zamanda biz blok edirik. Yəni təxminən indiyə kimi 500 nəfərdən artıq şəxs artıq qara siyahıdadır. Yəni ki, birbaşa yəni, kimsə söyüş söyürsə, dərhal onu biz səhifə üzrlüyündən çıxardırıq və onu bloka salırıq. Heç bir halda həmin şəxs səhifədə iştirak edə bilmir, yəni reaksiya verə bilmir, yəni münasibət bildirə bilmir. Yəni hələlik əlimizdə olan yəni, alət budur, yəni, bundan istifadə edirik və ən çoxu biz maarifləndirmə aparırıq ki, yəni ki, çalışın təhqir etməyin, çalışın böhtan atmayın, söyüş söyməyin, hansı bir cinayətə çağırış etməyin. Kimi istəyirsiniz tənqid edin, yəni ki, fikirlərinizi bildirin, əks arqumentləri qoyun. Siz lağlağa da edə bilərsiniz, yəni pozitiv lağlağa da yəni, hər hansı bir problem yoxdur. Yəni ki, çünki bu lağlağın kökündə informasiya dayanır. Bəzi insanlar bu tip məhz xəbərləri oxumağı sevirlər və yaxud da bu tip statusları yazmağı sevirlər. Bu da başa düşüləndir. Amma təhqir, böhtan, söyüş hansısa bir formada qəti yol verilməzdir və mənim fikrimcə böyük səhifələr var ki, məsələn, statusların təxminən 20 minə artıq izləyicisi var, amma səhifələr var ki, məsələn, 400 min, 500 min izləyicisi var. Yəni, bu təkcə Azərbaycan aiddir, bütün dünyada. Məncə, bu bir proses aparılmalı, təbliğat həyata keçirilməlidir. Çünki artıq burada hər hansı ənənəvi medianın roluna söhbət gedmir. Ənənəvi media bu prosesdə qoşula bilməz. Çünki ənənəvi media, heç bir şəxs ənənəvi medianın demək olar ki, əvvəlki maraqlanmır. İnsanların diqqəti sosial şəbəkələrdədir. Facebook üzərindədir, YouTube üzərindədir, Twitter üzərindədir və bu şəbəkələrdə deməli, daha çox məlumatlandırma olsa ki, yəni ki, bunu etməyin, bunu etmək olar, bunu etmək lazım deyil. Məncə, bu da bir müəyyən bir dövr. Təxminən bir iki ildən sonra artıq sosial şəbəkələr çox ciddi bir informasiya aləti kimi, kommunikasiya vasitəsi kimi istifadə oluna bilər ümumiyyətlə cəmiyyət tərəfindən. Doğrudur. Əslində, sosial şəbəkələrdə çağırışların etmək lazımdır ki, təhqirlər olmasın. Mən bir sosial şəbəkə izləyicisi kimi və günümün bir çox hissəsini demək olar ki, elə sosial şəbəkələrdə keçirirəm. Elə hamımız əslində elə əlimizdə olan bu smartfonlar vasitəsilə hər dəfə açanda birinci Facebook-a baxsan, nə bilim, Twitter-ə girirsən, Instagram falan. Təbii ki, proseslər izləmək üçün çox gözəl vasitədir. Ənənəvi media gəldikdə. Ənənəvi medianın özü belə sosial media vasitəsindən artıq çıxışlarını eləyir. Yəni,
dünyanın bir çox aparıcı qəzetləri, radioları belə, televiziyaları belə hamısı canlı yayında və tez-tez frequently belə Amerikanlar demiş update-lər eləyirlər. Yəni xəbərləri bölüşürlər. Çünki bilirlər ki, insanlar artıq televizorlara demək olar ki, baxmırlar və yaxud baxsalar da çox az bir halda baxırlar. Günün əksər hissəsini sosial şəbəkələrdə olduqları üçün ona görə onlar da məcbur olurlar sosial şəbəkələrə tərəf gəlməyə. Artıq bu qəbul olmuş bir normadır, qəbul olmuş bir formatdır. Orada çoxlu sayda insanlar baxır, hər yaş qrupundan olan insanlar baxır. Çünki orada məhdudiyyət yoxdur ki, adam giriş, sosial şəbəkəyə girən insanın yaşını müəyyən eləyəcək bir xüsusi bir şey yoxdur. Var orada yazır qruplar üzrə, amma yəni bilmirsən ki, o adam nə dərəcədə səmimidir ora girən adamın ki, həqiqətən 20 yaşı var, yoxsa 8 yaşı var, yoxsa 70 yaşı var. Ona görə hər bir yaş qrupu, dini, cinsi, nə bilim, müxtəlifliyi olan insanlar qrupu girir ora. Biz maksimum dərəcədə Azərbaycan cəmiyyətində bu şeylərin əleyhinəyik ki, hərdən görürük ki, çox belə ağır ifadələr orada çox işlənir, bir-birlərinin təhqirlərə yol verirlər və digər insanlar qoşulur, təhqir edir, sonra onu bloka salırlar və bilirsiniz, bu yol verilməz şeydir, insanların şəxsiyyətinə toxunmaq, hər bir insan azad fikri var dedikdə, o demək deyil ki, azad fikir söyləyən insanı elə başından basasan, ayaqlayasan, onu public şəkildə təhqir eləyəsən. Təhqir eləmək acizlik formatıdır. Yəni ki, kimsə onu dilinə gətirirsə, mənə gəlir ki, o artıq özünü aciz formatını üzə qoymuş olur. Və sosial şəbəkələrlə çağırışlar etmək, hansı ki, ictimai təhlükələr yarada bilər, insanlıq əleyhinə problemlər yarana bilər. Məsəl üçün, biz özümüz danışırdıq, mən bir müddət Facebookda da çalışanda biz çalışırdıq ki, polislər vardı və polislərə uyğun olaraq həmin çağırışlara uyğun gəlməyən statuslara nəzarət eləməliydi. Çünki bu şirkətin qanunuydu və təbii ki, orada polislərə uyğun olan nə idi? Tərəzmə çağırılmamalı idi, human trafficking insan alveri idi, uşaqları child abuse, Azərbaycanca dəqiq deyə bilmirəm ifadəsini və müxtəlif money laundering-di, insanları aldadırdılar pullarını almaq üçün və s. belə sosial şəbəkələrin problemləri çoxdur əslində, yəni görsənən tərəfi kimi deyil. Mən hətta bir dəfə özüm oxumuşdum ki, Azərbaycanda bir qadın Nigeriyalı hackerlər tərəfindən, yəni hackerimi deyək ya, o aldadan insanlar tərəfindən aldadılmışdı. $3,000 pulunu almışdılar. Demək, aldatmışdılar ki, adam göy Əfqanistandadır, orada xidmət eləyir və pulu bankdadır. Oradan gəlmək üçün müəyyən məbləğdə pul lazımdır. Yəni, insanı o qədər aldatmışdı ki, o qədər onun qəlbinə girmişdi ki, xüsusilə bu sosial şəbəkələr vasitəsindən baş verir. Yəni ki, hər bir insanlara çağırış edirəm ki, buradan tanımadığınız, bilmədiyiniz insanları təbii ki, dostunuza qəbul etməyin və onlarla messenger vasitəsilə yazışmayın, mesajlaşmaya yol verməyin. Çünki onlar şəxsi məlumatlarınızı heç bir halda paylaşmayın. Pasport fotolarınızı, ailənizin şəkillərini bilmədiyiniz insanlarla paylaşmayın. Qrupda və ya qruplarda və yaxud sizin dostlarınızın dostlarında meydana gəlmiş şübhəli şəxslər olduqda onları şikayət eləyin, onları bloka salın təbii ki və bu haqda istəsə dostlarınızla da bölüşün ki, sizdə əmələ gələn təcrübəni digərləri də bilsinlər. Mən elə gəl ki, bu Almaniyada da belədir, siz və ondan danışırsınız ki, Alman hökuməti də bu barədə tədbirlər görür. Avropada, yəni may ayı, 2 il bundan əvvəl deməli xüsusi bir qanun qəbul olundu Avropa üzrə. Bu xüsusilə də şəxsi məlumatların qorunması məqsədi ilə, yəni belə bir qanun qəbul olundu və ondan sonra artıq bu bizdə data shut deyirlər, yəni məlumatların qorunması, yəni bu çox ciddi bir məsələdir və bu elə bir məsələdir ki, hətta mən bir məsələni qeyd edim. Yəni Almaniyanın Bayern bölgəsində bir nəfər şəxs sosial şəbəkə üzərindən, Google axtarışında
öz adını görüb və deməli ümumiyyətlə bu məsələni xüsusi məhkəmə qaydasında iddia qaldırmışdı və Google şirkətini məhkəmə vermişdi və bu prosesin nəticəsində yəni ki həmin şəxs utdu. Yəni ki Almaniya dövləti o həmin şəxsin arxasında dayandı. Çünki doğrudan da bu şəxsin məlumatları istənilmədən belə deyək də bu internet axtarış sistemində çıxmışdı. Yəni demək istədiyim budur ki ümumiyyətlə bu Almaniyada bu şəxsi məlumatların qorunması xüsusi əhəmiyyət kəsb edir. Yəni bütün Avropa üzrə və heç bir halda yəni müxtəlif hətta həkimə gedəndə belə orada xüsusi yəni vərəqə imzalanmalısan ki, yəni ümumiyyətlə yəni sənin məlumatlarından filan-filan məqsədlər üçün istifadə olunacaq. Yəni bu artıq bir qaydadır və ona görə də yəni bir marağı da məqamı deyim ki, mən jurnalist olduğum üçün ümumiyyətlə əvvəllər həvəsim vardı. Ümumiyyətlə burada mitinqlərdə, nümayişlərdə canlı yayım etməyə sosial şəbəkə üzərindən. Amma artıq bu da mümkün deyil. Yəni ki, burada artıq əgər kimsə mitinqləri işıqlandırmaq istəyirsə, bunun qanuni yolu həmin mitinqlərdə iştirak edənlərin hamısını icazə almaqdır. Yəni ki, ondan sonra yəni ki, bu mitinqi işıqlandıra bilərsən və və yaxud da icazə almasan, hansı bir formada mitinqi işıqlandırsan, oradakı şəxslərdən biri həmin şəxsi jurnalisti məhkəmə verə bilər ki, mənim icazəm olmadan mənim üzüm görünür, yəni ekranda və s. Yəni demək istədiyim kimi bu çox ciddi bir prosesdir Almaniyada, Avropada və insanların şəxsi məlumatlarının sosial şəbəkə üzərindən onların icazəsi olmadan yayımlanması burada çox ciddi cinayət tərkibi yarada bilər. Yəni ki, sui-istifadə halları ortaya çıxa bilər bu məsələdə. Ona görə də sosial şəbəkələrdə fəaliyyət zamanı bu məsələ yəni o vacibdir ki, insanlar bir-birinə ciddi şəkildə hörmət etsinlər, tolerantlıq olsun, yəni hər hansı bir formada cinayətə çağırış olmasın, eyni zamanda da şəxsin istəyi olmadan onun məlumatlarının paylaşılması və onun paylaşılması onunla bağlı hansısa bir formada belə deyək də ictimai demək var. Hansısa bir formada digər şəxslərin nifrət çağırışlarına nail olunması və s. bunlar yol verilməzdir. Sözsüz ki, məmurlarla, siyasi rəhbərliklə bağlı müəyyən istisnalar var. Yəni ki, şəxsi həyat toxunulmazdır, o aydındır. Amma onların fəaliyyəti, deməli, ictimaiyyətin müzakirə obyektidir. Bu, eyni zamanda dövlət televiziyasında, yəni ictimai televiziyada da yəni, müzakirə obyektidir və orada tənqidlər də var, lağlağa da var. Yəni, bu, Almaniyada yəni, ki, yol verilir. Yəni, hansısa bir formada kanslerin, deməli, prezidentin və digər deməli, şəxslərin fəaliyyəti ciddi formada tənqid olunur. Yəni ki, buna qarşı hər hansı bir etiraz fikir yoxdur. Amma kiminsə şəxsi məlumatlarını, ailə məlumatlarını, şəkillərini və yaxud da hansısa bir formada gəlirini, hansısa bir formada ictimai dəyişdirmək bu yol verilməzdir və xüsusilə sosial şəbəkə üzərindən xüsusilə ki, buna nəzarət olunmalıdır. Amma yəni mən qeyd etmək istəyirəm ki, bu nəzarət üzrə qəbul olunan qanunlar yəni ki, digər tərəfin, yəni ki, dövlət quruluşlarının, dövlət məmurlarının da sui-istifadə etməsinə gətirib çıxartmamalıdır. Yəni, bu inkişafın elə bir həddi olur ki, o zaman artıq qəbul olunan qanunlar həm cəmiyyətin, həm də dövlətin maraqlarına xidmət edir. Yəni, o baxımdan bu çox faydalıdır, yəni. Almaniyada şəffaflıq var məhkəmə proseslərində və hər bir şəxs, tutaq ki, insanlar kimsə məhkəməyə verirsə, burada hər hansı bir digər ehtimaldan söhbət gedə bilməz. Bu proses tam şəffafdır və insanlar deməli bu məhkəmənin çıxartdığı qərarlara hörmətlə yanaşırlar. O baxımdan da bütün bu proses, yəni mən əvvəl qeyd etdiyim kimi sosial şəbəkələr əvvəlcə bu bütün bu nizamlama prosesindən kənarda götürülürdü. Ora bir azad zona idi. Orada kim nə istəyirdi eləyirdi, yəni Avropa yanaşmasından desək, artıq Avropa ölkələri gördülər ki, sosial şəbəkələrdə vəziyyət artıq nəzarətdən çıxır, orada bir qrup digər qrupa qarşı cinayət çağırışları edir və s. Artıq həmin sosial şəbəkəni də ümumiyyətlə cəmiyyətin nizamlanması prosesinə daxil etdilər və onunla bağlı qanun qəbul olundu və bütünlükdə hazırda sosial şəbəkələrdə fəaliyyət cəmiyyətin ayrılmaz bir hissəsidir, yəni Almaniyada. Ümumiyyətlə nəinki Almaniyada, sosial şəbəkələr dünyanın hər yerində cəmiyyətin ayrılmaz hissəsidir.
Yəni Cəmiyyət qanun altında fəaliyyət baxımından, yəni mən nəzərdə tuturam. Əlbəttə ki, əlbəttə yəni başa düşürəm. əvvəllər bu sahəni heç bir qanun idarə etmirdi. Yəni tam belə deyək də sərbəst bir sahə idi. Yəni hamı gedirdi orada, başlayırdı. Yəni ümumiyyətlə orada savadlılar da vardı, savadsızlar da vardı. Orada təhqir edənlər də vardı, təhqirə məruz qalanlar da vardı. Hamı oraya yığışmışdı. Söz yox ki, və bu belə bir vəziyyət yəni insanları oradan çəkindirirdi. Yəni insanlar var ki, ortaya gözəl fikirlər qoyurlar, ideyalar qoyurlar. O insanlar orada söyüş təhqiri görürdülər və çalışırdılar ki, orada sahədən uzaq olsun. Amma son vaxtlar artıq sosial şəbəkələrdə mən belə hiss edirəm ki, yəni bu statusçuların fəaliyyətində də bu artıq görünür. Yəni bir çox insanlar, bir çox savadlı insanlar, ideyalı insanlar artıq sosial şəbəkələrə üz tutmağa başlayıblar. Halbuki təxminən 1-2 il bundan öncə onlar kənar özlərini kənar tuturdular. Bu şəbəkələrdən ki, orada yəni bizim yerimiz deyil, orada təhqir edildi və s. Amma artıq axın geriyə dönür və bu doğrudan da müsbət bir prosesdir, tendensiyadır. Əlbəttə, əslində, sosial şəbəkədən doğru düzgün istifadə etsə, ki, hər bir kəs ondan doğru düzgün yararlansa, onun heç bir qorxusu yoxdur. Ya, yalnız dediyim kimi, mütləq qaydada öz təhlükəsizliyi üçün, özün ətrafınızın təhlükəsizliyini üçün müəyyən qədər çox ayıq olmaq lazımdır, ümumiyyətlə. Çünki müəyyən qrup insanlar var ki, dünyada, xüsusilə bu sosial şəbəkələrdə, yenə dediyim kimi, insanların xoş niyyətlərindən istifadə edirlər və onların şəxsi məlumatlarını alırlar, bank hesablarına girə bilirlər, hack edə bilirlər. Amerikada ən çox social security numberlərini əldə edə bilirlər. Onu istifadə edərək onların adından müxtəlif bank əməliyyatları, maliyyə əməliyyatları həyata keçirə bilirlər. Yəni, ona görə belə şeylərdə çox ciddi şəkildə ayıq olmanız, biz öz vətəndaşlarımıza, öz soydaşlarımıza üzr diləyirəm ki, çox ayıq olun, bu sahədə diqqətli olmaq lazımdır. Ümumiyyətlə, Amerikada da siz deyən kimi dövlət adamları və siyasətçilər, partiyanın aparın, o demokratlar, respublikaçılar, onlar kongresmenlər falanlar, onların hamısının hərəkətləri sosial şəbəkədən çox necə deyim, belə xüsusilə belə izlənilən adamlardılar. Onlar bir tweetlər yazanda, statuslar yazanda, onlar müsbət yazanda müsbətə doğru, mənfi yazanda mənfiyə doğru insanlar orada çoxlu şəkildə polemikalar yaradırlar, diskussiyalar aparırlar. Bu əslində bir özü bir qanunlar çərçivəsində bir mədəniyyətdir, sosial şəbəkə mədəniyyətidir və həm də bu dövlət rəsmlərinin cəmiyyət qarşısında bir hesabatlılığı yaranır və onun ağzından çıxanın nə dərəcə əhəmiyyətli olmasını onlar üçün, onların diqqətinə çatdırır və onlar bundan nəticə çıxarırlar. Siz fikir versəz, məsələn, Amerika ən çox Amerikanın prezidenti Trump bugün dünyada ən çox bəlkə də sosial şəbəkədə olan insanlardan biridir və hər dəfə onun yazdığı statuslar ya lağlağıya çevrilir, ya qeyri ciddi qəbul olunur və bəzən görürsən ki, dediyi söz də geri götürməli olur. Yəni, adam ancaq bu işi gücü ilə Twitterdə oturub onu bunu qurdalamaqla məşğuldur. Yəni ki, heç o qədər çıxışları olmayıb, nəinki onun Twitterdə yazdığı tweetlər müəyyən doğrudan polemikalara səbəb olur. Mən bilməm də Almaniyada necədir, Avropada necədir, oranı tam izləyə bilmirik. Çünki həm öz dillərindədir, məsələn, alman dilini mən bilmirəm. Ona görə marağım yoxdur. İspan dilini bilmirəm, marağım yoxdur. Amma ingilis dilində dünyanın əksər ölkələrinin əksər insanları danışır, başa düşür. Ona görə o deyəsən daha çox diqqət mərkəzindədir. Məsələn, Kanadanın baş naziri Justin Trudeau tez-tez çıxışlar eləyir və mən fikir verirəm, onu milyonlarla insan izləyir. Onun siyasi mədəniyyəti, onun hər bir Kanadada yaşayan icmalara qarşı olan xüsusi diqqəti, məsəl üçün mənim özüm ona həmişə fikir verirəm ki, xüsusilə mənim diqqətimdən ona görə ki, o daha siyasi mədəniyyətə malik insan sayıram onu. Çünki Kanadada da çoxlu sayda insanlar cəmiyyət yaşayır, icmalar yaşayır və hər bir icmalara qarşı o siyasətçi kimi, dövlət rəhbəri kimi məsuliyyətlə yanaşır və danışdıqları sözlər, onların hətta bəzən hisslərə qapılaraq, onlar məsəl üçün hər hansı bir millətin bir faciəsi olubsa, gedir orada çıxış edir, ağlayır,
və yaxud millətin bir bayramısa gedir, onlara qoşulur, bir bayram eləyir. Bizim şəkər bura paxlavadan yeyir, məsəl üçün. Yəni, adam hər tərəfdən siyasi bir mədəniyyət yaradıbdır. Sosial şəbəkə mədəniyyətindən danışamıyor, amma başqa şey yönətməyin. Ya bu, amma Trumpda isə tam fərqlidir. Fikir versə, Trumpda da ilkin olaraq hətta bəzən görürsünüz ki, bilmem, o hakimiyyətə gələn vaxtlarda fikir versəz, burada Charlottesville şəhəri vardı. Orada reisistlərlə və reisist olmayan arasında bir hətta bir mübahisə bir şey yarandı. Adam da orada öldü, ixtilaf da oldu. Və ondan sonra onu çox tənqid elədilər ki, sənin çağırışların, çıxışların yol verilməzdi cəmiyyət üçün. Fikir verin, sosial şəbəkələrdə bir kəlmə sözü ilə belə insanlar artıq çaxnaşma oldular. Çaxnaşmaya gətirib çıxartdılar. Yəni, məsəl üçün, bu yaxınlarda Amerikada Floyd'un ölümü, bu qara dərininin ağ polis tərəfindən qətli yetirildi. Faktikola qətli yetirildi və o gördünüz ki, bu sosial şəbəkədə o dəqiqə yayıldı və Amerikanı görün nə günə qoydular. Böyük şəhərlərdə ixtişaşlar, çaxnaşmalar. Mənim gözümün qabanda biz də biz San Jose şəhərində də oldu. Mən də biz də uşaqlarla mənim hissələrini gördük. Həqiqətən, yəni sosial şəbəkənin gücünü gördüm ki, nələrə gətirib çıxarılmış burada. Yəni, buyur. Sözünüzə dəstək, yəni mən qeyd edim ki, ümumiyyətlə, sosial şəbəkələr ümumiyyətlə dövlət idarə etməsini tamamilə dəyişdirib. Yəni, artıq bəlkə də 70% qurum idarəyə ehtiyac qalmır. Ümumiyyətlə, bu prezidentin xüsusi yəni, məşrublar idarəsi var. Nə bilim, bu tip məsələlər yalnız ki, cəmiyyətlə əlaqələrə məsuldur. Ümumiyyətlə, məmurların görüş günləri var və s. Bu tip yəni, ənənəvi dövlət idarə etmə prosesləri ümumiyyətlə, məncə artıq keçmişdə qalıb. Yəni, çox belə maraqlı bir şeydir ki, yəni, artıq dünyada yəni, prezidentlər, baş nazirlər, müxtəlif nazirlər canlı yayımlar edirlər və canlı yayım zamanı suallara cavab verirlər. Bu elə bir vəziyyətdir ki, artıq birbaşa hər hansı bir şəxslə birbaşa kontakt qurulur və bu maraqlı, yəni bu getdi daha da güclənəcək. Artıq ümumiyyətlə sosial şəbəkə üzərindən fəallığı olmayan hansısa bir məmur, müasir məmur hesab olunmur. Yəni Azərbaycanda da bunun şahidi oluruq ki, artıq bir neçə gənc məmurlar çalışırlar ki, yəni ki, sosial şəbəkə üzərindən, Facebook üzərindən canlı yayımlar eləsinlər. Misal üçün, Miqrasiya İdarəsinin rəhbəri, yəni, ayda bir, iki aydan bir canlı yayım edir və birbaşa, yəni, müraciət edir ki, hansısa bir sualınız varsa, inboxa yazın və yaxud da burada yazın, mən və yaxud da köməkçi məşğul olacaq. Bu, doğrudan maraqlı bir prosesdir. Bu, daha da güclənməlidir və artıq biz görürük ki, məmurlar artıq iki istəyən ibarətdirlər. Sosial şəbəkədən istifadə edənlər, etməyənlər. Etməyənlər, yəni, çox kənarda qalırlar ümumiyyətlə, yəni, cəmiyyətin inkişafından, kommunikasiyalardan və s. Edənlər isə birbaşa hadisələrin mərkəzindədirlər. Yəni, insanların fikrini öyrənə bilirlər və ümumiyyətlə, məsəl edirəm ki, ümumiyyətlə, dünyanın gələcəyi, ümumiyyətlə, dövlətlərin gələcəyi məhz sosial şəbəkələrlə, yəni, cəmiyyətlə, sosial şəbəkələr üzərindən əlaqə quranlarla bağlı olacaq. Yəni ki, nə qədər çox məmur, ümumiyyətlə, ölkə rəhbəri, yəni ki, rəhbərlikdə olan şəxslər sosial şəbəkə üzərindən cəmiyyətlə əlaqə quracaqlarsa, yəni gələcəkdə, o qədər də problemləri həll etmək imkanında olacaqlar, hər hansı bir vasitəsi olmadan. Ümumiyyətlə, yəni ki, bir maraqlı bir prosesdir. Yəni gün ərzində, yəni bir təxminən yarım saat həsr etməklə Facebookda ümumiyyətlə, bilmək olur ki, ümumiyyətlə, ölkədə və dünyada da baş verir. Yəni, bütün, yəni, o sözsüz ki, insanın, yəni ki, dostlarından asılıdır. Yəni ki, məsəl üçün, jurnalist dostlar, yəni siyasi fəallar və s. GHT üzvləri, bu kimi aktiv şəxslərlə dostluq edən şəxs qısa 20-30 dəqiqə ərzində nə baş verdiyini, ölkədə və dünyada baş verdiyini, yəni, tam dəqiqliyi ilə görür, hətta ona reaksiyalar da görür, münasibətlər də öyrənir, ideyalar da öyrənir, görür. Yəni, əvvəlki dövrdə, təxminən 5 il bundan əvvəl bu mümkün deyildi. Və xüsusilə biz seçkilər dövründə, yəni mən qeyd etmək istəyərdim, bu sosial şəbəkələrin, xüsusilə səhifələrin rolu getdikcə artır.
Yəni seçki saxtakarlığı ilə bağlı məlumatlar və digər bu tip, yəni hansısa bir formada cəmiyyətdə baş verən qeyri-qanuni hərəkətlər sosial şəbəkələr üzərindən dərhal yayımlanır. Bütün dünyada bu proses baş verir. Yəni çox effektiv hesab edirəm. Mən hesab edirəm yaxın gələcəkdə bu daha da güclənəcək və aydın ki, bu ümumiyyətlə demokratikləşməyə aparan bir effektiv bir yoldur. Ən vacibi isə insanların maarifləndirilməsinə, yəni aparan bir yoldur. Ən əsası isə cəmiyyətin şəffaflığını gətirib çıxaracaq. Yəni, doğru deyirsiniz. Bu həm idarə etməyə şamil olunur, bu həm müəyyən proseslərin şəffaflığına gətirib çıxarır və bu istər-istəməz istənilən cəmiyyət dünyada hansı ölkə olur olsun, artıq sosial şəbəkələrin diktəsinə uyğun yaşamağa vərdiş edir bir növ. Bütün proseslər sosial şəbəkələrdən izlənilir. Çünki doğrudan da ki, təsəvvür edin, deyək ki, Azərbaycanda hər hansı bir proses gedir və bu prosesi nə qədər yazsa da bir oradan, deyək ki, təsəvvür edin ki, sosial şəbəkə yoxdur və bu qədər məlumatın alınması necə mümkün ola bilərdi? Ya mümkün olmayacaqdı və yaxud da ki, gecikmələrlə olacaqdı. Amma sosial şəbəkələrin verdiyi bugünkü insanlara verdiği şans onu gətirib çıxarır ki, o canlı şəkildə istədiyi yerdə olan bir hadisəni çəkib o dəqiqə paylaşa bilir. Və eyni qaydada əgər o hadisə polislə bağlıdırsa, o dəqiqə polis ona adekvat reaksiya verməyə məcbur olur. Yox, hər hansısa bir dövlət qurumunun digər o qolu ilə bağlıdırsa, o ondan məcbur olur ayaqlaşmağa. Hətta çıxır ona bir arqument də qoyur ki, yox, burada bu hadisə belə deyildi, elə idi. Görürsünüz, yəni ki, sosial şəbəkə artıq insanların rəyini müsbət və mənfi rəyə çevirə bilir. Yəni ki, sözdə qüvvət, yəni üzr istəyirəm, yəni mən 97-98-ci illərdə jurnalist kimi çalışmağa başladım. Yəni müxtəlif qəzetlərdə, daha sonra Ayna Zəkala qəzetində çalışdım və biz hadisəni araşdırırdıq. Təxminən saat axşam saat 6-7-yə araşdırmanı bitirirdik, mövqeyi də öyrənirdik və onu dərc edirdik. Bir də səhər 8-də həmin məlumat çatırdı oxuculara. Bu hardasa təxminən 20-25 dərcdə baş verən vəziyyətdir. İndi ümumiyyətlə onu təsəvvür etmək mümkün deyil. Yəni bu gün 6-7-də bitirmək, axşam 6-7-də və həmin xəbər bir də sabah çatacaq, yəni oxuculara. Və bəzən də ekskluziv məlumat olurdu və qorxa-qorxa qalırdıq ki, yəni gecə fikirləşirdik, görəsən bizim başqa bir kimsə bunu yayacaq, yoxsa yaymayacaq, təkcə bizdə olacaq belə bir şey. Yəni belə bir rəqabət vardı, ekskluziv məlumatların dərc olması. Amma indi elə bir vəziyyət baş verir. O vaxtda yəni hər hansı bir aktivlik yoxdur, yəni ki, hansısa bir mənbə əldə etmək asan deyildi. Yəni ki, mənbə çox... Belə deyil, nə bilim, hər hansısa bir problemlə bağlı kimsə tapmaq, ondan məlumat əldə eləmək asan deyil, yəni o vaxt, yəni qəzetçiliklə. Amma indi isə Azərbaycanda təxminən 1 milyon, yarım, 2 milyon yaxın sosial şəbəkə istifadəçisi var. Mən təxminən deyərdim ki, onların təxminən bir 1/4 biri ən azı, təxminən bir 400 min, 500 min nəfər müxtəlif səviyyələrdə aktivdir. Və bir çoxu da yəni artıq məlumat yayır, informasiya yayır bütün rayonlar üzrə. Təkcə bütün dünyada baş verir bu. Yəni bütün ərazilərdə bütün nə baş verirsə dərhal video şəklində, foto şəklində sosial şəbəkələrdə yerləşdirilir və artıq burada ənənəvi mediadan söhbət edə bilməz. Yəni qəzetçi tamamilə yəni öldü. Qəzetçilik hətta indi Almaniyada qəzetlərin satışı yəni yüksəkdir. Yəni mən deyə bilmərəm ki, əvvəlki kimi, amma qəzetçilik yəni abunələrlə həyata keçirilir və ortalama abunəçilik deməli illik aylıq təxminən 30-60 avro arasında dəyişir və yəni hər gün qəzet gəlir. Yəni sadəcə qəzetdəki materiallara baxdıqda yəni ki, orada çox nadir hallarda hansısa bir maraqlı müsahibə olur və yaxud da araşdırma olur. Amma artıq o araşdırmanın detalları, yaxud da o müsahibənin detalları artıq təxminən bir aydır ki, sosial şəbəkələrdə görünür. Yəni, əgər hansısa bir qəzet ekskluziv müsahibə götürübsə kimdənsə, yəni ona ekskluziv demək mümkün deyil. Çünki artıq sosial şəbəkələrdə rəsmi, qeyri-rəsmi artıq məlumatlar var.
insanın düşüncesinde artık o müsahibe formalaşıyor. Ona göre de artık o müsahibeden insan lazım olan bir şey alabilir. Ona göre de belki de abunəçilərə baktığında abunəçilərin çoxusu biraz yaşlı nesildir. Yani mesela bu gazeti alanlar, onlar daha çok istiyorlar gazete okusunlar, sosyal şebekelerden uzaqdırlar. Ama gənclər, mən gənc dedikçe mən təxminən bir 50 yaşa kadar yani götürərdim ümumiyyətlə bu nesli ki, bunlar çok aktivdirlər. Yani ki onlar sosyal şebeke üzerinden yani informasiyanı birinci elden alırlar. Artık ona göre de yani biraz məndə şübhə yaranır. Həmişə düşünürəm ki, görəsən bu gazet ne vaxt yani böyle böyük ihtimalle gazetçilik yani ənənəvi media yaxın dövrlərdə tamamilə bitəcək. Artıq ənənəvi televiziyada biz söhbət elədik. Yəni ənənəvi televiziya telekanallarda bir veriliş edir. O verilişin daha böyük hissəsi, daha canlı hissəsi isə sosial şəbəkələr üzərindən gedir və ənənəvi televiziyada orada həmişə elan verirlər ki, daha geniş izləmək üçün bizim sosial şəbəkə səhifəmizə daxil olun. Və doğrudan sosial şəbəkədə yani limitsizdir. Yani 3 saat, 5 saat canlı yayım gedə bilər və insanlar daha çox məlumat əldə edə bilər. Məsəl üçün bu koronavirusla bağlı deməli Almaniyada müxtəlif dövlət qurumları mətbuat konferansları keçirdilər canlı. Yəni bunlar televiziyada bu arada məlumatlar yox idi. Televiziya isə bu məlumatların icmalını axşam çatdırır insanlara. Amma gün ərzində bəlli saatda Facebook üzərindən canlı yayın. Bir saat, saat yarım gedir və insanlar deməli suallarını verirlər, jurnalistlər verirlər, belə deyək, jurnalist olmayan şəxslər də yəni suallarını verirlər və məlumat əldə edirlər. Və yəni bu çox effektiv bir məsələdir və bu Zoom proqramının da xüsusiyyətini mən qeyd etmək istəyərdim. Yəni bu proqram üzərində yəni bir çox tədbirlər var ki, məsəl üçün əvvəllər əl çatmaz idi. Məsəl üçün vaxt olduqca mən beynəlxalq tədbirlərə çalışıram qoşulum. Məsəl üçün Türkiyə, Suriya, İraq, yəni bu regionun problemləri ilə bağlı tez-tez dəyərli masalar, müzakirə olur beynəlxalq böhran qrupu tərəfindən, digər beynəlxalq təşkilatlar tərəfindən və onlar link göndərirlər və təsdiqləmək qalır və hər bir şəxs orada iştirak edə bilir və suallarını verə bilir, dəyərli masanın içərisində ola bilir. Yəni əvvəllər belə imkanlar yox idi bu real görüşlərdə, canlı yayımlarda, canlı görüşlərdə, amma artıq sosial şəbəkələr üzərindən yəni ki təcrübə toplanılması, bilik toplanılması da belə deyək də intensivləşib. Amma bunun mənfi cəhətləri də var. Yəni artıq mən bunu yaşamışam. Yəni iş rejimi və ailə rejimi arasında artıq səhət demək olar götürülür. Yəni misal üçün mən düşünürəm ki, ola bilər ki, misal üçün yaşadığım Almaniyada yaxın perspektivdə bir qanun qəbul olunmalıdır. Çünki ümumiyyətlə axşamlar saat 6-dan sonra misal üçün göndərilən e-maillər və yaxud da hansısa bir sosial şəbəkə üzərindən məlumatlar etibarsız olmalıdır. Yəni ki, vacib olmalı deyil. Çünki yəni bir çox hallarda artıq saat 9-da, 10-da məlumatlar gəlir ki, bu filan şeydir, bu filan şeydir, bunu etməlisən, bunu etməli deyilsən. Yəni işlə bağlı gəlir, təhsillə bağlı gəlir və s. və s. Və artıq insan öz ailəsinə, şəxsi həyatına vaxt ayıra bilmir. Sosial şəbəkələrin bu problemi də var da. Yəni var insan özü könüllü şəkildə sosial şəbəkələrlə məşğuldur. Yəni Facebook-u izləyir, oradakı məlumatları izləyir. Bir də var ki, sırf işlə bağlı, bu koronavirus dövründə işlə bağlı, təhsillə bağlı artıq sosial şəbəkələr üzərindən bu prosesi aparmağa məcburdur. Və tapşırıqları, işlə bağlı hansısa bir qaydaları məhz sosial şəbəkə üzərindən alır və bu bir çox hallarda axşam saatlarında baş verir. Yəni bununla bağlı biraz məndə suallar yaranıb şəxsən ki, bu gələcəkdə bu necə olacaq? Çünki misal üçün saat 10-da məlumat gəlir. Baxıram görürəm ki, məsələn vacibdir. Orada o məlumat olmasa, misal üçün səhər mən səhv addım ata bilərəm və yaxud da hansısa bir işi görməyə bilərdim. Yəni o məlumatı mütləq oxumalı idim. Yəni bu nizamlanmalıdır. Yəni bu problem var. Ümid edirəm ki, bu hansısa bir perspektivdə nizamlanacaq. Çünki getdikcə daha çox sosial şəbəkələrdən istifadə olunur və bunun qanunverici tərəfi də, yəni ki, insanın şəxsi həyatı və ümumiyyətlə sosial həyatı bunun arasında səhət əvvəl kimizdə ki, saat biraz çoba götürsək saat 6-dan sonra şəxsi həyat başlayır axşam. Yəni gündüz vaxtı iş həyatı, yəni bunun arasında bir həd olmalıdır sosial şəbəkələr üzərində. Yəni belə bir
gözlənti bəlkə ola bilsin, yaxın perspektivdə bu da olsun, yəni qanunvericilik olsun və s. Yəqin ki, belə bir qanunvericilikdə bunlar nəzərdə tutulacaq, yəni hər bir dövlətdə olacaq. Bu sosial şəbəkələr artıq sərhədi bilinməyən və insanların sən demişsən şəxsi personal həyatına belə çorlayacaq qədər, yəni ki, adam özünə, ailəsinə, yaxınlarına, dostlarına belə hətta mən fikir versəz görərsiniz ki, bir neçə dost biri də yaşayır, amma əlinə telefon alıb elə ancaq o sosial şəbəkəyə baxır. Yəni bilirsiniz artıq bu görür nəyə gətirib çıxardır ki, münasibətlər də korlanmağa başlayır burada. Yəni bəli, ki, rabitələr sınır, insan insana olan istiliyinin münasibətini normal şəkildə saxlaya bilmir. Elə ən yaxşısı deyə bilməyəcəyi sözü götürür Twitter-də və yaxud bir şeydə götürür, yazır, Facebook-da bir post eləyir. Altından kommentlər gəlir, hay gəlir, gəl, hay gəl. Yəni bununla artıq yenə deyirəm ki, sosial şəbəkələrin müxtəlif yan etkiləri var, Türklər demiş. Hı. Yan fəsadları var, onlardan da qaçmağı tövsiyə eləyərdik. Elə mən, məsəl üçün, bu pandemiya dövründə ən çox fikir verdim Azərbaycanda insanların sosial şəbəkə vasitəsilə ən çox təbibin fəaliyyətinə olan o tənqidi yanaşmaları və onları operativ qərargah verdiyi məlumatları bəzən gördüm ki, sosial şəbəkə həqiqətən belə bir lağlağı ilə qəbul edirdi və bu yekunda nəticədə gətirib çıxardır ki, onların qərarlarının tez-tez dəyişməsinə məhz sosial şəbəkələrin gücündən hiss eləyirdim. Yəni, bu, inanmırdım ki, bunlar özləri müəyyən qədər, təbii ki, onun qərarları var, amma qərarların verilməsində artıq sosial şəbəkədə insanların rəyi böyük rol oynayırdı. Yəni, bugün də hiss olunur o, istənilən cəmiyyətdə, burada da belə idi, yəni, Amerikanın özündə də belə idi, yəni, müəyyən bir dövlət müəyyən bir tədbir görmək istəyirdi koronavirusla bağlı, hansı ki insanların marağına zid gəlirdi. O dəqiqə sosial şəbəkədə bir, xüsusi bir canlanma əmələ gəlirdi və next day görürsən ki, əməlli başlı fikirlərin formalaşması nəticəsində qərar dəyişirdi. Yəni bu, görün nə dərəcədə şeyə gətirib gücü var ki, artıq insanlar küçəyə çıxmadan belə strike eləmədən belə öyle öz maraqlıdır, şeyləri, çox maraqlıdır. Bugün Belarusiyada baş verən hadisələr bəli. Fikir verin, ən çox insanların düzdür, orada insanların özünün özlərinin mədəni davranışları ayrı şeydir, amma Nexta məsəl üçün, yəqin ki baxırsınız o Telegram bəli. Kanalı var Nexta. Onların milyonların abunəçisi var və Nexta hər neçə dəqiqədən bir videolar, qısa videolar paylaşır, tez, yəni anında, zamanında baş verən hər hansı bir hadisələrə rəy verir, insanların fikirlərini yazır, bölüşür və milyonlarla anında insan izləyirdi. Fikir verirsiniz, Belarusiyada Lukashenkonu nələrə məcbur elədi. Yəni onların özünə qalsaydı, orada içərdə minlərlə işkəncəyə məruz qalan gənc insanlar var idilər və o insanların dərhal 2 gündən sonra, 3 gündən sonra buraxılması haqqında qərar verilməsi elə Nexta'nın, mən deyərdim ki, ən böyük rolu olan biri də Nexta idi. Yəni bu da sosial şəbəkə vasitəsilə eləyirdi bunu. Yəni bu olmasaydı təsəvvür edin ki, nələr baş verə bilərdi onda. Razıyam. Yəni bu həm iqtisadi, həm siyasi, həm ictimai hər bir şeydə sosial şəbəkələrin böyük rolu var, hətta uşaqların tərbiyəsində belə. Bugün YouTube açırıq, YouTube kanallarında uşaq əyləncəli verilişlər, multifikasiyalar, multifilmlər və yaxud filmlər, hamısı bugün uşaqlar valideynindən çox sosial şəbəkədən tərbiyə alırlar. Bəli. Yəqin ki, məndən çox adam razı olar, elə hamımız bir şey olan kimi uşaq açır televizoru özü. Bizim uşaq evdə YouTube özü açır, özü qoyur. Özünə istədiyini qoyur. Bizlə mübarizə aparır ki, yox, mənim istədiyim budur, mən bunu istəyirəm. Allah saxlasın. Allah bütün uşaqları saxlasın, evlatları. Yəni, insanların gücü çatmayanı sosial şəbəkə artıq eləyir. Düzdür, sosial şəbəkədə onu eləyənlər həm ondan pul qazanırlar, o ayrı şeydir. Mutfilmlər yayırlar, filmlər yayırlar. Reklamlar və. Reklamlar filanlar, amma faktor odur ki, uşaq artıq tərbiyəsini oradan götürür.
Yəni o nəyə baxırsa onun üçün onun kimi də formalaşır. O qədər deməli cəsur belə bunlara yerilişi beyinlə. Məsəl üçün keçən dəfə parkda gedirik, ikimiz də skuter sürürük. Orada da stop işarəsi var. Mən də fikir vermədim ki, yəni bizim üçün də stop adın avtomobil üçün olur da, orada olanda. Köçəndə görə mən arxadan çağırır, ilk geri qayıt. Qayıdıram geri, deyirəm nə olub ki, sən stopda dayanmadın, dayan sonra keç. Mən bilirəm ki, onu mən deməmişəm ki, buna. Bu ancaq onu bu filmlərdə görür və onun necə, onun əslində yaxşı şeydir. Yəni Bu onun da yaxşıdır. tərbiyələnməsinə, bütün o uşaqların yaxşı şeylərə baxsa təbii ki, yaxşı tərbiyələnəcəklər. Ama nezaret lazım. Bu nəzarət təbii lazımdır, valideyn nəzarəti olmalıdır. Amma müəyyən dərəcədə həqiqətən görürəm ki, artıq siz deyirsiniz belə, biraz da valideynlərin de rolu o səviyyədə olmayacaq, nəinki keçirir artıq sıfır. Yəni sosial şəbəkələrlə bir növ zarafat eləmək olmaz. Gətirib müəyyən fəsadlara çıxarda bilər, yaxşı mənada da, pis mənada da axın əmələ gətirə bilər. Evet, Cəsur, çox sağ lazım. ol. Bugün çox maraqlı söhbət eləyirsən. Bilirəm bizim de sizin de vaxtınız müəyyən qədər sən demişkən özümüzə, şəxsiyyətimizə vaxt ayıraq biraz da. Elə. Mən təşəkkür edirəm. Çox sağ ol. Hesab edirəm ki, müəyyən qədər maraqlı oldu. Yəni, səmimi söhbət elədik. Təbii ilk dəfədir biz Cəsur səndən şeylədik, bu söhbətləri elədik. Təbii ki, biz sonra davam eləyəcəyik bu mənə gəlir ki, mənim məsələləri. Çünki biz bugün giriş kimi Evet. elədik. Yəni, ümumi mənzərədən danışdıq. Ola bilər insanlar üçün mənim qədər maraqlı ola da bilər, olmaya da bilər. Amma inanın ki, sizin üçün çox dəyərli məlumatlar da deyəcəyik gələcəkdə sosial şəbəkələrdə. Spesifik hadisələrə münasibətlərin bildirilməsindən bağlı, rəylərin yazılmasından bağlı, postların yazılmasından bağlı Evet. praktikadan əmələ gələn çıxışlar eləyəcəyik. Buyur İnşallah. Cəsur, siz də son çıxışınızı eləyin istərsiniz. Mən minnətdaram sizə. Sizə uğurlar arzulayıram. Çox sağ olun. Ümumiyyətlə, yəni ki, imkanımız olan qədər, yəni kiminsə bu sahədə fikirləri, ideyaları, bacarığı varsa çalışmalıdır. Ümumiyyətlə, sosial şəbəkələrdə bu vergi halda çalışsınlar, fəaliyyət göstərsinlər, insanları, cəmiyyəti maarifləndirsinlər. Yəni ki, ümumiyyətlə, o hansı ki qeyri-qanuni əməllərlə məşğuldurlar, yəni təhqir, böhtan və sairə ilə məşğuldurlar. Onları düzgün yola dəvət etsinlər. Ona görə də sizin kimi, mənim kimi, ümumiyyətlə, digər şəxslər hansı ki daha çox cəmiyyətə fayda verə bilərlər. Yəni mənim fikrimcə müəyyən qədər vaxtlarını ayırıb sosial şəbəkələrdə maarifləndirmə yəni videolarına yönəltmələri çox faydalı olardı. Çünki müəyyən bir dövrdür. Mən düşünürəm ki, yaxın gələcəkdə sosial şəbəkələrdə vəziyyət heç də əvvəlki kimi olmayacaq, müsbətə doğru dəyişəcək. Ən azından buna inanmaq lazımdır. Yəqin ki, bu prosesdə də bizim hansı bir formada rolumuz olacaq. Sağ olun, sizə uğurlar. Təbii. Çox sağ olun. Sizə də təbii ki, uğurlar. Və biz izləyicilərimizə də təşəkkür eləyək. Çox sağ olun. Vaxtınızı ayırdınız. Diqqət elədiniz. Baxdınız. Yəqin bundan sonra baxanları da bir də yenidən salamlayırıq və təşəkkürümüzü bildiririk. Sağ olun. Özünüzə yaxşı baxın. Hələlik.